Sponsorlar: Bombani Mətbəx Avadanlıqları və Aerobot Tosu Oranları Tərcivar proqramını təqdim edir. Xanımlar və cənablar, bu proqram biznesin doğru düzgün təşkilidir. Biznesmen və bizneswomanlar sizi qazandırmayan reklamları pul xərcləməkdənsə, öz xərclərinizi doğru düzgün şəkildə dəyərləndirin. Hər şeyin xərci var. Kimisi qazandığı pulu xərcləyir, kimisi isə vaxtını. İndi sənin vaxtındır. Vaxtına yatırım et, qazanc əldə et. Xərci var, efirdədir. Xərci var, ağıllı insanların proqramı. Vaxtınız xeyir, dəyərli dinləyicilərimiz. Saat 1-dirsə, deməli, xərci var. Mən Gülnarın təqdimatında efirdədir. Hər kəsə xeyirli və uğurlu iş günü arzu edirik. Daha doğrusu, bugün iş günü deyil, amma istirahətdə olanlara istirahət, xoş istirahətlər arzu edirik. Bugün xərci varda nədən danışacaq? Bugün xərci varda nə olacaq? Və əminəm ki, bugünkü efirimiz çox maraqlı olacaq. Diqqətlə bizi dinləyin. Hal-hazırda eşidəcəyiniz anonsdan sonra bugünkü mövzumuz və qonağımız hər kəsə məlum olacaq. Daşınan və daşınmaz əmlakın alqı-satqısı zamanı aldanmamaq üçün nələrə diqqət etməliyik? Hüquqlarımız necə tənzimlənir? Bütün suallarınıza bugün Xərci Var proqramında hüquqşünas Könül İskəndərli cavablandıracaq. Sualınız varsa, Ulduz 8-103 nömrəsinə zəng edin. Bugün bizim qonağımız hüquqşünas, peşəkar hüquqşünas Könül İskəndərlidir. Mövzumuz daşınan və daşınmaz əmlakın alqı-satqısı zamanı aldanmamaq üçün nələrə diqqət etməliyik? Hüquqlarımız nədir? Hansı sənədlər tələb olunur? Bugün biz bu mövzu ətrafında danışacağıq. Bilirəm ki, hər kəsə maraqlıdır, çünki hamı nəsə alır, satır, xüsusən də ev və maşın. Ona görə də bugün biz sizin suallarınızı elə canlı-canlı efirdən cavablandıracağıq. Uldu 8-103 nömrəsinə zəng edərək elə indidən suallarınızı ünvanlaya bilərsiniz. Könül xanım, sizi salamlayıram. Xoş gəlmisiniz. Necəsiniz? Necə işlər? Sağ olun. Mən də sizi salamlayıram. Bütün radio əməkdaşlarınızı burada iştirak edən və iştirak etməyən əmək keçən hər kəs salamlayıram. Eyni zamanda bizi efirdən izləyən izləyicilərimizə salamlayıram və izninizlə mən balaca izləyiciləri də salamlayım buradan. Hamınızı salamlayıram. Və dinləyənləri təbii ki. Dinləyənlərimiz əlbəttə ki. Bugünkü sual, bu mövzumuz çox maraqlıdır. Mən də sualları gözləyirəm. Böyük həvəslə və həmin sualı, gələn sualları cavablandıracaq. Bu, qısa bir vaxt ərzində sizin daşınmaz əmlaka dair suallarınızla, cavablarımızla verilən suallara cavablarımızla maarifləndirəcəyik. Əgər sualınız varsa, Könül xanıma oldu 8-103 nömrəsinə elə indi zəng edə bilərsiniz. Qeyd edeyim ki, Könül İskəndərli hal-hazırda İlkin Pulsuz Hüquqi Yardım Mərkəzində çalışır. Əgər ola bilər də indi efirdə hansısa bir sualınızı səsləndirmək istəmirsiniz və yaxud da Könül xanımın qəbuluna yazılmaq istəyirsinizsə, o zaman əlaqə nömrəsini səsləndirəcəm 055-210-90-19. Biznes nədən getməsin? Biznesini xərci varda tanıt. Və bu məqamda istəyirəm mən bizim dəyərli dostlarımızdan danışım. Bu da əlbəttə Aerobot tostoranıdır. Aerobot tostoranı bir çox xanımların rəfiqəsinə çevriləcək. Niyə görə? Çünki biz artıq təmizliyə boşu-boşuna saatlarla vaxt itirməyəcəyik. Bizim Aerobot tostoranımız var. Quraşdırırıq və evdən çıxıb gedirik. Biz evə gələnə kimi evimiz tərtəmiz olacaq. Eyni zamanda qeyd eləmək istəyirəm ki, Aerobot tostoranı bizim xərclərimizi də azaldacaq. Necə? Çünki Aerobot tostoranı xüsusi nəzarət tələb etmir və elektrik enerjisi sərf eləmir. Yəni, siz artıq əlavə işıq pulu verməyəcəksiniz, çünki Aerobot tostoranı xüsusi bataryalarla çalışır. Üçüncüsü isə Aerobot tostoranı sizin gözlə görmədiyiniz qırıntıları və allergik tozları öz canına çəkir. Bir sözlə, Aerobot tostoranı bütün xanımların can rahatçılığıdır. Aerobotu hardan əldə eləmək olar? Yaxınlaşın Afcentr 1-ci mərtəbəyə. Orada stand var. Standın önündə robotu test edirsiniz. Əgər robot sizin tələblərinizə cavab verirsə, o zaman robotu götürüb gəlirsiniz evinizə. Əlaqə nömrələri 012-595-0525-055-610-0002 və 051-710-0000. Of,
Of günlər, nə olar gözəllik salonlarını az gəzin, evdə daha çox təmizlik işi görsən. Həyatım, məni bu evə qulluqçu gətirmisən? Heyif, çox heyif. Anama vaxtında qulaq assaydım, indi tozlu xalçanın üstündə idman eləməzdim. Bəlkə səni boşayıb xaricdəki kimi robot qadınla evlənim. Nə salonlara xərcimi çıxardı, nə də şopinglərə. Mən sizin arzularınızı gerçəkləşdirməyə gəlmişəm. Adım iRobot Tosoranında. Xüsusi xərc tələb etmirəm. Heç bir əşyaya zərər yetirmirəm. Yorulmadan təmizlik etmə gücünə malikəm. Baş döşəmə, parket, taxta, laminat, xalça və bütün döşəmə növlərinə uyğunlaşıram. Özümə optimal marşrut seçərək kabelsiz çalışıram. Heç bir müdaxilə ehtiyacı yoxdur. Qarşıma çıxan bütün maneələri dəf edirəm və özümü hər bir ev sahibinə sevdirə bilirəm. Ay, təkcə ev sahibinə yox, elə ev sahibəsinə də sevdirdilər. Artıq. Daşınan və daşınmaz əmlakın alqı-satqısı zamanı aldanmamaq üçün nələrə diqqət etməliyik? Hüquqlarımız necə tənzimlənir? Bütün suallarınıza bugün Xərci Var proqramında hüquqşünas Könül İskəndərli cavablandıracaq. Sualınız varsa, Ulduz 8-103 nömrəsinə zəng edin. Bəli, davam edirik, bir daha qeyd edeyim. Əgər sualınız olarsa, Uldu 8-102-ə zəng edə bilərsiniz. Könül xanım qeyd etdiyim kimi, hal-hazırda ilkin pulsuz hüquqi yardım mərkəzində çalışır. Ona görə istəyirəm, bundan başlayaq. Könül xanım, ilkin pulsuz hüquqi yardım mərkəzinin fəaliyyəti nələri əhatə edir? Deməli, fəaliyyətimiz ondan ibarətdir ki, biz hüquq sahəsində istənilən məsələlərin, deməli, məsləhətlərin verilməsi, məhkəmələrə ərizələrin tərtib olunub verilməsi, digər inzibati orqanlara ərizələrin yazılması, tərtib olunması, məhkəmədə və digər inzibati orqanlarda hüquqların müdafiəsi, hüquqların təmsil olunması və eyni zamanda bütün az təminatlı ailələrə alimentə dair sazişlərin bağlanılması və aliment tələbindəki ərizələrin yazılmasının məsələlərini tam pulsuz hüquq yardım göstərir. Aha. Digər xidmətlərimiz əlbəttə ki, müvafiq ödənişlər qəbul olunur. Amma yenə deyirəm, az təminatlı ailələri nəzərdə tutur. Aha, əlaqə nömrələrini xatırladım. Əgər Könül xanımın qəbuluna yazılmaq istəyirsinizsə, ilkin pulsuz hüquqi yardım mərkəzində 055-210-90-19 055-210-90-19 Sualınız varsa, oldu 8-103-ə zəng edə bilərsiniz və bugün biz daşınan və daşınmaz əmlak hüquqlarımızdan danışacaq alqı-satqısı zamanı. Daşınmaz əmlakdan başlayaq Könül xanım. Daşınmaz əmlak hüquqlarımızdan danışaq. Qanunla hüquqlarımız bu zaman necə qorunur? Deməli, bizim mülki qanunvericiliklərimiz və qanunvericilik vardır ki, orada bizim daşınan daşınmaz əmlakələr hüquqlarımız tənzimlənir. Daşınmaz əmlakə dair hüquqlarımız daşınmaz əmlakın dövlət reyestr xidməti tərəfindən qeydə alındığı andan artıq hüquqlarımız irəli gəlir və həmin hüquqlar qorunur. Öncə, Könül xanım, daşınmaz əmlak deyərkən nələr nəzərdə tutulur? Daşınmaz əmlak dedikdə ev, hər hansı bir obyekt, torpaq, qaraj, digər daşınmayan əmlaklar nəzərdə tutulur. Yəni torpaq üzərində olan bir şey. Tikili, bəli. Yəni sürülməyən, gedilməyən belə bir daşınmaz əmlak dedikdə bunu anlayır. Bəziləri daşınar və daşınmaz əmlakı səhv salırlar və o problem dili oradan yaranır. Çünki daşınar əmlak və daşınmaz əmlakın anlayışı tamamilə ayrıdır. Bunu ilk növbədə səhv salmamaq lazımdır. Bəs bu zaman hüquqlarımızdan danışaq necə qorunur qanunla? Qanunla hər bir daşınar daşınmaz əmlakədar qanun hüquqlarımızı indirir. Mülki qanunvericiliyimizə qorunur. Eyni zamanda daşınmaz əmlakədar hüququmuz ali qanunvericiliyimiz olan Azərbaycan Respublikasının konstitusiyası ilə qorunur ki, heç kəs öz deməli mülkiyyət hüququndan məhrum oluna bilməz. Qanunsuz olaraq yəni hər bir insan öz mülkiyyətində olan daşınmaz əmlakından və daşınar əmlakından istifadəsi hüququ vardır. Bu hüquq qanunsuz olaraq deməli ləğv oluna bilməz və məhdudlaşdırıla bilməz. Daşınmaz əmlakın alışı satışı ən önəmli məsələ. Bu zaman alış satış zamanı nələrə, hansı məqamlar Əsas məsələlərdən biri də odur. Daşınmaz əmlakın daşınar və daşınmaz əmlakın alqı satqısı zamanı təbii ki, bu alqı satqına təz qaydasında həyata keçirilir. Yenə də deyirəm, alqı satqı müqaviləsi bağlanılır. Mütləq. Bəzi insanların belə bir son dönəm yaranan belə bir dəpalını almış məsələlər var ki, getdim notariusa, baş etibarnamə götürdüm, bütün mülkiyyət hüququna dair və bu mənzili və yaxud avtomobili aldım. Xeyr, bu hər hansı bir hüquq yaradacağın bir sənəd deyil. Alqı satqı müqaviləsi notariat qaydasında bağlanırsa, ondan sonra həmin alqı satqı müqaviləsinə uyğun olaraq daşınmaz əmlaka
deməli daşınmaz əmlakın dövlət qeydə alınması daşınmaz reyestr xidməti tərəfindən mülkiyyət hüquqları qeydə alınır və mülkiyyət hüquqlarının qeydə alan mülkiyyət hüququnu yaradan sənəd verilir. Mənzildar çıxarış verilir. Və yaxud avtomobil alınırsa, eyni zamanda da Azərbaycan Respublikasının Dövlət Yol Polisi İdarəsi tərəfindən onun hüquqlarını müəyyən edən texniki pasport verilir. Bir zamanlar Gönül xanım yəqin ki siz də xatırlayırsınız, bir mənzili xüsusən yeni tikililərdə bir neçə şəxsə satırdılar eyni anda. Yəni o zaman həmin o alıcı nəyə diqqət yetirmirdi ki, hansı səhvi yəni buraxırdı ki, o yəni məqama o problemə gətirdi. Bu səhvlər vətəndaşların birinci növbədə vətəndaşların yox, mənzil kooperativ, tikinti kooperativ idarələrinin səhvləri olur. Bilirsiniz, bu müqavilə üzrə satılan payçı müqaviləsi var ki, MTK ilə vətəndaş arasında bağlanır və payçı müqaviləsinin irəli gələn hallarda göstərilir ki, məsəl üçün, hər hansı bir mənzilin alınmasını filan qədər məbləğin ödənilməsi və həmin pay hüququ yaradır. Qanunverici də deyir ki, mənzil məcəlləsinin 128-ci maddəsidir ki, əgər tam olaraq pay müqaviləsi, payçı müqaviləsində göstərilən mənzilin tam olaraq pay yəni, qiyməti ödənişə ödənilmişdirsə, bitmişdirsə və sizin əzizə maliyyə araşınız varsa, o zaman siz həmin mənzili artıq mülkiyyət hüququ yaratan, mülkiyyət hüququ yaranır və əldə edirsiniz. Sadəcə o mülkiyyət hüququnun qeydə alınması reyestr xidməti ola bilər ki, həmin müqaviləni də qeydə ala bilmir, çünki mənzil bina ümumiyyətlə istismara verilmir və bir neçə adama satılması məsələsi də niyə ortalığa çıxır? Bu, artıq MTK-ların dələduzluqla məşğul olmasıdır. Çünki MTK bir mənzili bir neçə adama sata bilər və bugün bu çox apşırını, çox geniş yayılmış bir mövzudur. Bu cür vətəndaşların çox problemləri yaranır və heç cür bunu yoxlamaq olmur, deyim. Yalnız MTK-nın gələsiz kompüterindən qeydə alınan müqavilələri yoxlayasınız və görəsiniz ki, müqavilədən varmı, həmin mənzil varmı, yoxmu? Başqa cür bunu yoxlamaq təəssüf edirəm ki, hələ ki mümkün deyil. Çox insan aldanmışdı bu evlərə. Bu arada qeyd edirəm, əgər Könül xanımın qəbuluna yazılmaq istəyirsinizsə, əlaqə nömrəsini səsləndirəcəm. 055-210-90-19. Daşınan və daşınmaz əmlakın alqı-satqısı zamanı aldanmamaq üçün nələrə diqqət etməliyik? Hüquqlarımız necə tənzimlənir? Bütün suallarınıza bugün xərci var proqramında hüquqşünas Könül İskəndərli cavablandıracaq. Sualınız varsa, Ulduz 8-103 nömrəsinə zəng. Biz qadınlar üçün ən həssas mövzular saç, dırnaq, dəri. Bunların hər birini gözəl və qaydasında saxlamaq bugünə kimi real deyildi. Yeni nəsil Dulce Şahin bio əlavələr. Tərkibində zəngin biotin və vitamin kompleksi sayəsində saçlarınızı parlaq, dırnaqlarınızı möhkəm, dərinizi isə daha canlı edəcək. Ətraflı məlumat və sifariş üçün 012-929-a zəng edin. Dulce Şahin, həyatı şirin yaşa. Reklam. Soliton Mebil'den ilkin ödəniş etmədən Sierra qonaq dəstini 18 ay müddətində ayda cəmi 152 manata əldə edin. Telefon 180 Soliton Mebil mağazaları. 21 aprel, 21 aprel saat 20:00-da Keyfidəmdə. İzin verin qəlbinizə toxunaq. Sizə sevgidən oxuyaq. Mən aşıqəm. Bu dünyada nə varsa, hamısı sevgidən yaranıb. Siz, biz, onlar və keyfidən. Müğənni Nurlan Təhməzlinin eşq dolu romantik gecəsinə gələ bilərsiniz. Yalnız bir gün. 21 aprel, 21 aprel, saat 20:00-da keyfidəmdə. Ünvan Həsən Əliyev 119 Əlaqə telefonu 055-555-41-48 Kaspi liseyləri 2018-2019-cu tədris ili üçün Azərbaycan və Rus bölmələri üzrə şagirdlərin qəbulunu elan edir. Kaspi liseylərinə qəbul imtihanı 22 aprel tarixində keçiriləcək. İmtihanda yüksək nəticə toplayan şagirdlər və fən olimpiadalarının qalibləri üçün Kaspi liseyləri pulsuz təhsil və təqaüd imkanları vəd edir. Maraqlananlar sənədlərini Kaspi liseyinin Bakıxanov və Ağşəhər filiallarına təqdim edə bilərlər. Son qeydiyyat tarixi 20 aprel. Telefonlar Kaspi Liseyi Ağşəhər filialı 012-489-2159 Kaspi Liseyi Bakıxanov filialı 012-565-2046 Kaspi Liseylərini seçməklə siz övladınızın düzgün inkişafını və uğurlu gələcəyini təmin edirsiniz. Reklam yerləşdirmə işini 070-245-64-54
Dolce Gold 750 mg'lık 100% təbii sarı kök ekstraktı. Qanda xolesterini aşağı salaraq, ürək damar xəstəliklərinin qarşısını alır, oynaqlardakı artriti aradan qaldırır, qanın şəkər balansını normaya salır və immuniteti gücləndirir. Dolce Gold'un tərkibindəki xüsusi bioperin formulası sayəsində aktiv sarı kök elementləri bədənə daha tez təsir edir. Toz sarı kökdən fərqli olaraq, Dolce Gold'da daha çox aktiv sarı kök elementləri mövcuddur. Dolce Gold Həyatını şirin yaşa. Ətraflı məlumat və sifariş üçün 012-929 nömrəsinə zəng edin. Daşınan və daşınmaz əmlakın alqı-satqısı zamanı aldanmamaq üçün nələrə diqqət etməliyik? Hüquqlarımız necə tənzimlənir? Bütün suallarınıza bugün xərci var proqramında hüquqşünas Könül İskəndərli cavablandıracaq. Sualınız varsa, Ulduz 8-103 nömrəsinə zəng edin. Elə daşınmaz əmlakdan söz düşmüşkən mən istəyirəm sizə Fortuna Eyn Daşınmaz Əmlak Agentliyindən danışım. Əgər siz ev alıb satmaq istəyirsinizsə, ürəyinizcə mənzil tapa bilmirsinizsə, Fortuna Eyn şirkətinə müraciət edin. Burada mənzillərin alışı, satışı, icarəsi, hipotekası, hətta mənzil alışı, satışı zamanı sənədləşmə işlərini də sizin belə deyək, sizin yerinizə görür. Çünki Könül xanım da dediyi kimi mənzil alıb satan zaman, daşınmaz əmlak alıb satan zaman mütləq sənədləşmə işlərini qanuni yolla görün ki, daha sonra problemlərlə rastlaşmayın. Eyni zamanda qeyd eləmək istəyirəm ki, fortuna.az saytı var ki, siz burada pulsuz elan yerləşdirə bilərsiniz. Sadəcə fortuna.az saytından daxil olun, evinizin, mənzilinizin şəkillərini tam çəkin və əlaqə nömrənizi, ümumiyyətlə mənziliniz haqqında məlumatı qısaca şərh edin və əmin olun ki, çox qısa zaman ərzində sizin mənzilinizə talib tapılacaq. Və əgər siz mənzil axtarsınızsa, o zaman yenə də fortuna.az saytından daxil olaraq orada minlərlə, hətta 10 minlərlə olan elanların içində əminəm ki, öz büdcənizə və zövqünüzə uyğun mənzil tapacaqsınız. Fortuna şirkəti ilə əlaqə saxlamaq istəyirsinizsə 050-555-1133, 050-999-1133 və 012-598-0196 nömrələrlə əlaqə saxlaya bilərsiniz. Və şəxsən öz adımızdan deyək ki, ev alqı satqısı zamanı ən güvəniləcək şirkət Fortuna Eyn şirkətidir. Bundan əlavə Fortuna Eyn şirkəti sizin mənzillərinizi də təmin və dizayn edə bilər. Yəni, Fortuna Eyn şirkəti sizin mənziliniz üçün hər bir şeyi öz öhdəsinə götürür. Fortuna Eyn Daşınmaz Əmlak və Hüquq Xidmətlər Agentliyi sizə Bakıda və Ümumilikdə Azərbaycanda istənilən daşınmaz əmlakın alqı-satqısı və icarəsi sayəsində yüksək keyfiyyətli xidmət təklif edir. Agentlik eyni zamanda sizə xarici ölkələrdəki daşınmaz əmlaklar haqqında da məlumat verə bilərlər. Fortuna Eyn Daşınmaz Əmlak və Hüquq Xidmətlər Agentliyi sizə hər zaman yardımcı olacaqlar. 050-555-1133 012-598-3367 050-999-1133 Daşınan və daşınmaz əmlakın alqı-satqısı zamanı aldanmamaq üçün nələrə diqqət etməliyik? Hüquqlarımız necə tənzimlənir? Bütün suallarınıza bugün xərci var proqramında hüquqşünas Könül İskəndərli cavablandıracaq. Sualınız varsa, Ulduz 8-103 nömrəsinə zəng edin. Bəli, davam edirik. Sualınız varsa Ulduz 8-103-ə zəng edə bilərsiniz. Daşınmaz əmlakdan başladıq. Könül xanım, istəyirəm daşınmaz əmlaka dair paylı mülkiyyətdən danışaq. Paylı mülkiyyət dedikdə ilk ağlımıza gələn bir versiyalar var ki, paylı mülkiyyət yəni həm birgə nikah dövründə əldə olmuş əmlaka aid oluna bilər, həm vərəsəlik hüquqla keçilən əmlaklara aid etmək olar. Qeyd edim ki, paylı mülkiyyət hər bir bir mənzilin bir neçə şəxs arasında bölünməsinə və onlardan irəli gələn paylara bölünür. 2/1 hissədə, 3/3 hissədə, 4/4 hissədə və yaxud 3/4 hissədə bölünür və hər birinin payları üzrə deməli daşınmaz əmlakın dövlət reyestri tərəfindən orqanı tərəfindən qeydə alınır və mülkiyyət hüququnu təsdiq edən sənəd verilir. Bu zaman hər bir şəxsin eyni bərabər hüquqları yaranır və hüquqlar hər bir digər şəxs bərabər bölünür. Ola bilər ki, bərabər bölünsün, ola bilər ki, hər hansı bir şəxsin vərəsəlik üzrə keçilən bir mənzildən söhbət gedirsə, o zaman onun vəsiyyətnaməsi olsun. Vəsiyyətnamə də artıq pay verir ona, yəni belə üstünlük pay verir ki, o bir şəxsin üzərində verilmiş vəsiyyətnamədən əlavə pay yaratdığına görə həmin şəxsin payı da digərlərindən daha da çox ola bilər. Bəs vəsiyyətnamənin doğru olub olmaması necə təsdiq olunur? Onun notariat qaydasında yox, təsdiq olunmur.
notariat qaydasında yazılmış, təsdiq olunmuş vəsiyyətnamə qanunidir. Əldən yazılmış, evdə tərtib olunmuş, nə bilim, başqa bir digər orqana tərtib olunmuş vəsiyyətnamə heç bir hüquq qüvvəsi yoxdur. Əgər sualınız varsa, ulduz 800-ə zəng edə bilərsiniz. Xəttə bir dinləyicimiz var. Alo. Alo. Salam, hər vaxtınız xeyir, Günay xanım. Salam, vaxtınız xeyir. Necəsiz? Sağ olun, necəsiniz? Təşəkkürlər, buyurun. Sizdən bir şey soruşmaq istəyirdim. Buyurun. Biz elə bu il yanvar ayında ev almışdıq. Yəni, hal-hazırda yaşayırıq. Elə bir remont qutarandan sonra, 6 aydan sonra bir adam tutdu ki, bu ev bizə satılır. Biz hal-hazırda bu mənzildə yaşayırıq. Xanım, bu mənzil yeni tikilidir, MTK-da. Bəli, bəli, bəli. Siz almışsınız neçənci ildə? Almışıq, elə bir 2017-dən yanvar ayında. Bəs sizdən, o sizə bildirən şəxs sizdən öncə mi əldə edib əmlakı, yoxsa sizdən sonra mı? O, elə bir bizdən qabaq almışdı evə. Mən təəssüf hissi ilə deyəcəm. İndi siz sualınızı cavablandıracağım. Təşəkkür edirəm sualınıza görə. Çox sağ olun, Günay xanım. Günay xanım, məsələ bundan ibarətdir ki, qanun deyir ki, ilk mənzilə kimə satılıbsa, onunla müqavilə kim tərəfindən bağlanıbsa, o hüquq əldə edir. Vay və üstünlük hüququnu əldə edir, belə deyək. Və ona görə də mübahisə predmeti təəssüf edirəm ki, əmlak təmirlidir və orada yaşayırlar. Qarşı tərəfinə ya razılaşma əldə etməlidirlər və yaxud da qarşı tərəfin hüququ var ki, Günay xanım gilin, yəni qarşı olan iddia qaldırılsın məhkəmədə, mənzilin boşaldılması, təhvil verilməsi olsun. Cərin eyni zamanda əldən çıxmış fayda olaraq maddi ziyanın ödənilməsi tələb edə bilərsiniz. Daşınan və daşınmaz əmlakın alqı-satqısı zamanı aldanmamaq üçün nələrə diqqət etməliyik? Hüquqlarımız necə tənzimlənir? Bütün suallarınıza bugün Xərci Var proqramında hüquqşünas Könül İskəndərli cavablandıracaq. Sualınız varsa, Ulduz 8-103 nömrəsinə zəng edin. Əgər Könül xanımla əlaqə saxlamaq istəyirsinizsə, qəbuluna yazılmaq istəyirsinizsə, qeyd edim ki, Könül İskəndərli hal-hazırda ilkin pulsuz hüquqi yardım mərkəzində çalışır. Harada yerləşir bu mərkəz? Məhəmməd Hadi 51 küçəsi, Xətai Məhkəməsi yaxınlığında. Əlaqə nömrələri isə 055-210-90-19. Bir daha xatırladım, 055-210-90-19. Təkcə daşınan və daşınma əmlakı dair deyil, digər hüquqi problemlərlə bağlı, mövzularla bağlı müraciət edə bilər. Amma öncədən qeydiyyatda düşmək lazımdır. Bir də əlaqə nömrəsini xatırladım Könül İskəndərli hüquqşünasımızın 055-210-90-19. Daşınmaz əmlakdan danışdıq. İstəyirəm, bank yolu ilə kreditə aldığımız həm daşınan, həm də daşınmaz əmlaklar məsələsinə toxunaq. Bugün bəli, aktual olan mövzulardan, bəli, problemlərdən deyərdim. Bir də ki, deməli, daşınan daşınmaz əmlakların banklarda, girovda və ipotekada olmasıdır. Bunun üçün əgər biz şəxsin öz əmlakımızı ipoteka girov predmet ediriksə, daşınan daşınmaz əmlakımızı deməli bank vasitəsilə, o zaman bankda kredit müqaviləsindən əlavə müvafiq bağlanılır ipoteka və yaxud girov müqaviləsi. İpoteka yüklə edilmiş mənzil təbii ki, əldə etdiyimiz mənzildən söhbət gedə bilər. Girov predmeti isə bizim artıq mülkiyyətimizdə olan əmlakdan danışıla bilər. Və bu zaman bağlanmış müqavilədə müqavilə şərtlərini diqqətlə oxumaq lazımdır. Çünki orada bizim mülkiyyət hüquqlarımızı pozan bir bəndlər də ola bilər. Əksər hallarda bu banklarda yaranır. Onun üçün diqqət yetirin ki, hansı şərtlər altında kredit götürürsünüz və hansı şərtlər altında kredit ödənildikdən sonra biləsiniz ki, dərhal deməli, yüklü olunmuş əmlak, ipoteka yüklü olunmuş əmlak yüklükdən çıxarılmalıdır. Bank sizə borcun olmamasına dair araş verir və daşınmaz əmlakın dövlət reyestr xidmət tərəfindən həmin əmlak yüklü olmamasına dair sizə bildiriş verilir. Bunun üçün bu nüanslara diqqət yetirin. Eyni zamanda bu hallar da yaradılır ki, bu günlər daşınar əmlak, avtomobillər problemi çox geniş, çox şaxəli bir problem olubdur ki, bir şəxs avtomobil alır, bankda kreditdədir, avtomobil alır və bu avtomobili digər şəxsin adına olmuş kredit əmlakını öz adına hansısa bir etibarnamə yolu ilə alır və bu böyük problemlərə rastlaşır. Mən bunu buradan hər birinizə deyirəm ki,
Bəli, sualınız varsa hal-hazırda Uldu 8-103 nömrəsinə zəng edə bilərsiniz. Daşdan əməklərdən danışırdıq, xüsusən bank yolu ilə alınmasından. Etibarnamədən, yəni çox bir çox insanlar tanıdığımız şəxslər etibarnamə ilə alırlar. Məsələn, avtomobil alırlar satqı etməmək. Yəni o etibarnamə şəxsin öz adına həmin əmlakı keçirmək, qeydiyyata almaq və yaxud özünün almasına gətirib çıxaracaq bir etibarnamə deyil. Bu etibarnamə verilir ki, avtomobilin digər şəxslərin xeyrinə hər hansı bir əqdlərin bağlanması ola bilər və yaxud hərəkətlərin görülməsi ola bilər. Heç bir şey, əgər bir etibarnamə sizə o avtomobilə dair özünüzə hüquq yaratmırsa, deməli bu avtomobil sizin deyil. Bu etibarnaməni almaq, satmaq ümid edirəm ki, növbəti 5 illikdə artıq yığışdırılacaqdır. Çünki bəzi problemlər çoxdur. Bəzi vətəndaşların elə ağlında qalıb ki, etibarnamə versə deməli maşın mənimdir. Xeyr. Ola bilər ki, bu gün bir şəxs sizə etibarnamə ilə avtomobilini deyək, sizin dildə desək, satmışsa, sabahları etibarnaməni günün sabahları ləğv edə bilər və avtomobilini geri çağıra bilər. Bu bir. Və yaxud şəxsin bankda borcu ola bilər. Borcunu ödəmədiyi halda əmlakına yönləndirilə bilər. Və yaxud şəxs ər-arvad nikahın ləğv olunubsa, həmin nikahdan irəli gələn mülkiyyət hüquqları vardır ki, o hüququnla avtomobilini ala bilər. Bunu necə təsdiq edə bilər ki, bu avtomobil bizimdir? Etibarnamə ilə idarə olunan avtomobillər sizdə hər hansı bir mülkiyyət hüququ yaratmır. Avtomobil alan zaman mütləq alqı-satqı edin. Alqı-satqı müqaviləsi mütləq olmalıdır. Bəlkə alqı-satqı edin, avtomobili öz adınıza rəsmiləşdirin və bundan sonra da xoşluqla öz avtomobilinizdən istifadə edin. Qeyd edim ki, sualınız varsa əziz dinləyicilər, Uldu 8-103 nömrəsinə zəng edə bilərsiniz. Pakizə xanım xəttdədir. Alo. Salam xanım. Salam Pakizə xanım, hər vaxtınız xeyir. Necəsiz Dilna xanım? Təşəkkür edirik. Siz necəsiz? Sağ ol. Mən sualım vəkilizlə deyil. Hörmətli vəkiliniz, çox savadlı vəkildir. Ona görə mənim yəni, başıma gələn bir hadisədir. Mən yəni, belə götürəndə, yəni, belə evimin qutcası yəni, yoxdur. Hə, mən yanma ki, bütün başqa sənədlər öz adımadır da. Buna deyilir ki, ya nə biləm... Öz başına tikili. Ay, sağ ol. Buna deyilir öz başına tikili, bəli. Hansı hüququ, hansı sənədləriniz var, xanım? Sənəd dediyi nəyə nələrdə tutursunuz? Yəni, olan, evim usotdadır, bələdiyyə usotundadır. Məsələn, hər şeyini, xidmətindir. Hər şeyini ödəyirəm, yəni ki, heç bir evimin bir yəni ki, nöqsanı yoxdur, problemi yoxdur. Amma yəni ki, belə indi mənim... Çıxarış evimdə... yoxdur. Hə, yəni çıxarışım yoxdur, hə. Amma indi evimdə bir 2-3 il saxladığım qardaşımın gəlini ayrılarsan, məndən ev tələb eləyir. İndi sualınız nədən ibarətdir? Siz nəyi bilmək istəyirsiniz? Onu ayrılın. İndi yəni, onun yəni, ixtiyarı var o məndən ev tələb eləməyə. O həmin evə gəlin gəlib. Xeyr, o rayonda onun evi də var, yəni orada usotdadır, amma məndən... Hansı rayondur? Kürdəmir rayonunda. Aydındır, mən buna bir dəfə də aydınlıq gətirim, xanım. Deməli, məsələ nədən ibarətdir? Öz başına tikili ümumiyyətlə hər hansı bir hüquq yaradaca biləcək bir adından bəlli olduğunu öz başına tikili. Hər hansı bir hüquq yaratmır. Burada deyilir ki, tikinti məqsədləri üçün ayrılmayan torpaqların üzərində tikilmiş və yaxud icazəsi alınmadan, tikinti normaları qaydalarının riayət olunmadan və tikinti deməli, normaları qaydalarının riayət olunmadan tikilmiş evlər dövlət qeydiyyatına alına bilməz və o öz başına tikili adlanır. Öz başına tikili də hüquq yaradacaq sənədlər yoxdursa, yəni rayon icra hakimiyyəti tərəfindən verilmiş sərəncam yoxdursa, yəni, torpağın ayrılmasına dair, torpağın ayrılmış torpağın üzərində tikintinin aparılmasına dair sərəncamınız yoxdursa və yaxud onun
mülkiyyət hüququnu təsdiq edən deməli çıxarışınız yoxsa, bu öz başına tikilir. Bir məna, bələdiyyə torpaqlarını istifadəyə verilə bilər. Şəxsin orada mülkiyyət hüququ yaratmır. Bələdiyyə torpaqları ayrıla bilər vətəndaşlar üçün, hər hansı bir vətəndaş istifadə üçün. Üçün. Bəli, torpaq əkin üçün, tikinti üçün, amma orada yaranan və istifadə olunan torpaqlara istifadə hüququ verilir. Bir tək istifadə etmək edə bilərsiniz, yəni bu hüququ yaradır. Qaldı ki, gəlin ora gəlin gəlməsi, öz başına tikilə bilirsiniz necədir, ümumi yataqxana oxşuyur. Hamı o mənzildən istifadə etmək hüququ yaradır. İstənilən bir şəxs orada gəlsin, bir neçə yatsın, o mənzil yenidən köçürülə bilər. Nə biz deyə bilmirik ki, mənim evimdir, o xanım orada yaşaya bilməz, çünki bizdə mülkiyyət hüququmuz yoxdur. Bu halda isə sırf bu məsələ ilə əlaqədar olaraq, xanım hərçənd ki, bu evə gəlin gəlməyib, hərçənd ki, onun cihiz əşyaları həmin əmlakda yoxdur, hərçənd ki, evdə yaşamayıb, ona görə də hər hansı bir hüquq məhkəmə qaydasını tanına bilməz, ümumiyyətlə mənzilə köçürülüb yaşaya bilməz. Bu xanımın əgər ora gəlin gəlmiş olsaydı, gəlini olsaydı, o zaman təəssüf edirəm ki, orada yaşamaq istifadə hüquq ola bilərdi. Yalnız hüquq yaşama hüququ ola bilərdi. Yalnız yaşama hüququ verilir. Çünki yəni ki, o evdə yaşaya bilərsən. Ondan hər hansı bir hüquq yaratmır. Gələcəkdə hər hansı bir hüquq anlaşılır. Sadəcə istifadə edə bilərsən. Yəni onu satıb, bölüşdürmək, heç bir şey edə bilməz. Tamamilə xeyr. Və bir daha gedirəm, bugün bizim qonağımız İlkin Pulsuz Hüquqi Yardım Mərkəzinin hüquqşünası Könül İskəndərlidir. Könül xanım, əlaqə saxlamaq istəyirsinizsə, qəbuluna yazılmaq istəyirsinizsə 055 210 90 19. Bir daha xatırladım, 055 210 90 19. Əgər sualınız varsa bizə, o zaman elə hal-hazırda indi efirimizə Ulduz 8 yüzücə zəng edə bilərsiniz. Qısa bir aramız var, daha sonra yenidən davam edəcək. Biz qadınlar üçün ən həssas mövzular: saç, dırnaq, dəri. Bunların hər birini gözəl və qaydasında saxlamaq bu günə kimi real deyildi. Yeni nəsil Dulce Shine Bio əlavələr. Tərkibində zəngin biotin və vitamin kompleksi sayəsində saçlarınızı parlaq, dırnaqlarınızı möhkəm, dərinizi isə daha canlı edəcək. Ətraflı məlumat və sifariş üçün 012-929-a zəng edin. Dulce Shine, həyatı şirin yaşa. Reklam. Samsung Galaxy smartfonları ilə yaz fəslinə xoş xəbərlərlə başlayın. Təbiətin rənglərinə, canlılığına toxunun. Artıq Samsung smartfonlarını Soliton mağazalarından ilkin ödəniş etmədən ayda 21 manatdan başlayan ödənişlərlə əldə edə bilərsiniz. Telefon 180. Soliton mağazaları. 25 il sizinlə. Ən doğru yatırım özünə etdiyin yatırımdır. Dünya maliyyə bazarlarını öyrən, araşdır, ticarət et. Özünə yatırım etməyə Invest Az-la başla. Invest Az. A'dan Z-yə yatırım. Kaspi abituriyent kursları Azərbaycan və Rus bölmələrində oxuyan 8, 9, 10-cu sinif şagirdlərini 29 aprel tarixində keçiriləcək qəbul imtahanlarına dəvət edir. Kaspinin qəbul imtahanlarında abituriyentlər xüsusi endirimlər və ödənişsiz təhsil almaq imkanı əldə edəcəklər. Son qeydiyyat tarixi 27 aprel. Qeydiyyat Kaspinin elmlər Əhmədli, Nərimanov, Xətai, Nəsimi, Bayıl, Gəncə və Sumqayıt filiallarında aparılır. Telefon Ulduz 7878 və 055 515 7878. Bugünün Kaspi abituriyenti sabahın universitet tələbəsidir. Reklam yerləşdirmək üçün 070 245 64 54. Dulce Gold 750 mg'lıq 100% təbii sarı kök ekstraktı. Qanda xolesterini aşağı salaraq ürək damar xəstəliklərinin qarşısını alır. Oynaqlardakı artriti aradan qaldırır. Qanın şəkər balansını normaya salır və immuniteti gücləndirir. Bioperin aktiv sarı kök elementləri sayəsində Dulce Gold bədənə daha tez təsir edir. Toz sarı kökdən fərqli olaraq Dulce Gold'da daha çox aktiv sarı kök elementləri mövcuddur. Dulce Gold, həyat şirin yaşa. Ətraflı məlumat və sifariş üçün 012-929 nömrəsinə zəng edin. Daşınan və daşınmaz əmlakın alqı-satqısı zamanı aldanmamaq üçün nələrə diqqət etməliyik? Hüquqlarımız necə tənzimlənir? Bütün suallarınıza bugün Xərci Var proqramında hüquqşünas Könül İskəndərli cavablandıracaq. Sualınız varsa Ulduz 8-103 nömrəsinə zəng edin. Bəli,
Bəli, davam edirik. Bugün daşınan və daşınmaz əmlakın alqı satqısı zamanı aldanmamaq üçün nələrə diqqət yetirməliyik və bu haqda danışırıq. Hüquqlarımız necə tənzimlənir? Bəli, mən Gülnar xanım, əsas deməli bu avtomobillərlə əlaqədar biraz geniş məlumat vermək istəyirəm, çünki ən yaralı bir mövzulardan biridir. Öncə bir xəttə dinləyicimizi alaq, daha sonra yenə davam edirik. Olar. Çox gözlətməyək. Alo. Bəli. Salam, hər vaxtınız xeyir. Salam, salam. Azər bəy? Bəli, bəli. Hər vaxtınız xeyir olsun. Buyurun, Azər bəy. Mənim sualım hüquqşünas xanımımızadır. Deməli, bizim həyət evimiz var. Bu həyət evinin çıxarışı var. Ancaq ki, adı çıxarış yox. Belə deyək, köhnə qeydiyyat vəsiqəsi. Bəli, vəsiqəsidir. Bəli. Yəni, bu rəsmi hüquqi sənəddir. Sadəcə belə bir sual. Deməli, bu 3 sot yarımın içində itkili evdir. Yəni, sənəd həmin o qeydiyyat vərəqəsi həm o evə, həm də torpağa aiddir. Çünki o vaxtı qanun belə idi ki, əgər torpağın üzərində mülkiyyət yoxsa... Bəli. Ancaq indi bir 10-15 il bundan öncə o həmin köhnə ev artıq uçulurdu, keç gündə idi belə deyək də. Sökülüb yeni bir mənzil, yeni bir ev tikildi. Onun yerində tikdiyi ev. İndi mən o qeydiyyat vərəqəsini dəyişmək istəyirəm. Yəni, yeni çıxarış istəyirəm alım. Hə, yəni, mən reyestr idarəsi ilə Xətai İcra Hakimiyyətinin arasında qalmışam. Yəni, reyestr idarəsi deyir ki, Xətai İcra Hakimiyyətindən sənəd almalısan ki, yəni... Tikili icazə. İstismarı qəbul aldı. Sən niyə bunu 10-15 il bundan öncə tikəndə almamısan? Bir həm yaxşı, tutaq ki, mən səhv eləmişəm, almamışam da. İndi gəlin bu səhvi düzəldik. Ağa, bu gecə qondu deyil, qanun. Təbii, mülkiyyət təsdiq edən sənədi var. Bəli, bunun hüquqi sənədi var. Təbii. Təbii pasportu var. Hansı ki, bunu dövlət orqanı verir və hüquqi sənəddir. Bəli. Bu sənədi heç kəs təqdim edə bilməz. Ancaq ki, mən bu yeni belədiyyə tikilini bizim icra başçısı, yəni onun birinci mavini qanunsuz tikili kimi sayır. Bu mənim həyətimin içidir və bunun sənədi var. 3-4 yarım torpağın sənədi var. Deməli, sizin sənədə... Mən yeni tikiliyə üzr istəyirəm. Layihə də çəkdirmişəm yeni tikiliyə. Onu soruşacaqdım elə. Yəni, lisensiyası olan bir təşkilata artıq onu təsdiq edirəm. Torpağın kadastrı var? Torpağın kadastrı, mən bilmirəm nə edirəm. O vaxtı torpaqla dedim, axı, mülkiyyət bərabər bir yerdə ona... ümumi çıxarış verilirdi. Yəni ki, çıxarış deyiləndə o vaxtı qeydiyyat vərəqəsi. Orada, bəli, tex pasportda o vaxtı elə şey yox idi. O vaxtlar Sovetin dövründə həmin o mənzilə qeydiyyat vərəqəsi verəndə tex pasport verilirdi. Siz... Hətta o da qoyuq hinnə qədər orada qeydiyyatda o üzr istəyirəm göstərdir ki, 3-4 yarımda qeydiyyat vərəqəsində və tex pasportda ona tikili verilirdi ki, bax, bu şeylər var. Sadəcə ev köhnə olduğu üçün o vaxtı bir daşdan... Başa düşdüm. Başa düşdüm. Yenidən qurma işləri aparılıb. Bəli, eyni qaydada, elə yenə də bir mərtəbəli. Demək olar, eyni qaydada. Ancaq indi bir tərzi də daha müasir, belə deyək. Oldu, aydın sualınız. Standartlara cavab verəm. Bəli, məsələ nədən ibarət? Əgər mülkiyyət özünü təsdiq edən sənəd varsa torpağa, o zaman siz həmin torpağın üzərində tikilinin aparılmasına, indiki çıxarışlarda yazılır ki, torpağa, deməli, çıxarış verilikdə yazılır istifadə qaydası. İstifadəsi üçün, məsəl üçün, tikili üçün, nə bilim, hər hansı bir əkin işlərinə aparılması üçün, silah işlərinin aparılması üçün. Bu halda o istifadə o qaydada ola bilər. Lakin köhnə texniki pasportu varsa, qeydiyyat vəsiqəsi varsa, həmin torpağa dair, artıq onun mülkiyyət hüquqları tanınır və kadastrda çox güman ki, torpaq komitəsi əvvəl torpaq komitəsi idi. İndi həmin hüquqlar keçib bu dəqiqə dövlət daşınmaz əmlakın dövlət reyestr xidmətinə. Bu kökdə var arxivdə. Və torpağın kadastrı eyni cürdürsə, yenidən qurma işləri aparılırsa, bu sadəcə olaraq icra hakimiyyətinə bir məlumat üçün məktub göndərilir ki, mənim mülkiyyətimdə olan filan torpaq sahəsinin üzərində yenidən qurma işləri aparılmasına icazə verilməsini xahiş edirəm. Bunu məlumat üçün icra hakimiyyətinə göndərir. 30 gün müddətində icra hakimiyyətinə sizin imtina cavabı gəlmirsə, siz həmin torpağın üzərində tikinti aparmağa haqlısınız və hüququnuz da vardır. Yox, əgər imtina gəlirsə, bu zaman imtinanı götürüb, deməli, ərazi üzrə Bakı İnzibati İqtisad Məhkəməsinə müraciət edə bilərsiniz.
Və orada həmin hüquqlarınızı müdafiə edə bilərsiniz. Mən bu halda da mən sizin vəziyyətinizi çox gözəl anlayıram və inandırım sizə ki, birinci və sonuncu deyirsiniz ki, daşınmaz əmlakın dövlət resursu xidmət tərəfindən el arasında BTI kimi tanınan idarədən başı çəkən bu cür vətəndaşlarımız çoxdur və ona görə də o bir tək sizə məhkəməyə müraciət etməyinizi və hüquqlarınızı tanıtmanızı məsləhət görərdim. Eyni zamanda mən təklif edirəm, əgər bu kimi problemlərlə rastlaşmasınızsa, o zaman peşəkar hüquqşünasa müraciət etməlisiniz. Hal-hazırda peşəkar hüquqşünas qarşınızda. Könül İskəndərli. Əlaqə nömrəsini xatırladım. Efirdən sonra zəng edib yazılmaq istəyirsinizsə 055-210-90-19. Bir daha xatırladım. 055-210-90-19. Pərviz bəy xəttədir. Alo. Salam aleyküm, Könül xanım. Salam Pərviz bəy, buyurun. Sizi dinləyirik. Mənim sizə belə bir sualım var. Mən 2002-ci ildə torpaq almışam 3 sod. Bəli, buyurun. Qarab 3 sod torpaq almışam. Elə bir başqasına, adı yerə belə bir adam sərəncamı olub, sərəncamla gedib nəfər olsa, xəstədiyi etibarnamı almışam 2002-ci ildə. Mən orada ev tikmişəm, 14-15 ildən orada yaşayıram. İçəsmişəm, arxivdə yoxlayıram, bir kötüyü yoxdur. Sərəncam, dediyiniz sərəncam kim tərəfindən verilmişdi sizə? İcra nümayəndəsi tərəfindən mənə. İcra nümayəndəsi, icra hakimi. Ona yox. Ya ondan ben başkasına varmışam da, o da ona da o icra hakimiyyətinə verir. Hansı icra hakimiyyəti verir, belədiyə verir, hansı orqan verir bunu? Sərəncamda var, icra hakimiyyətini göstərişdə verdi, var, qonşuya verdi, qonşuya verdi. Torpaq sahəsinin istifadəsinin torpaq sahəsi ayrılıb vətəndaşa. Bəli, vətəndaş çiğ şey ayrılıb. Siz indi öz adınızı özəlləşdirmək istəyirsiniz həmin torpaq sahəsini? Bəli, öz adımı özəlləşdirmək. Getmişəm arxivdə kötüyü yoxdur, adına torpaq var, kötüyü yoxdur. Torpaq var, kötüyü yox. Daşınmaz əmlakın dövlət resursu xidmətinin arxivinə yoxsa ümumiyyətlə dövlət arxiv idarəsində yoxdur. Yoxdur, mən necə eləmək bizə atmadım. Siz öz adınıza birinci növbədə həmin torpağı özəlləşdirə bilməyəcəksiniz, bunu bilərsiniz. Adınıza etibarnamı aldan, siz o etibarnamədən öz adınıza istifadə edə bilmirsiniz, öz xeyrinizə. İstifadə etsəniz, bu gələcəkdə həmin əqdin etibarsızlığını gətirib çıxara bilər. Sadəcə digər bir şəxsin adını özəlləşdirmək istəyirsinizsə, bu zaman Daşınmaz Əmlakın Dövlət Resursu Xidmətinin arxiv idarə. Çünki 2002-ci il uzaq dövr deyil, uzaq dövr olmadığına görə də siz həmin sərəncamın kökünü Daşınmaz Əmlakın Dövlət Resursu Xidmətinin özünün arxiv idarəsində araşdıra bilərsiniz. Çünki əvvəl torpaq komitəsində olub bu sənədlər, torpaq komitəsinin arxiv idarəsində. İndi həmin o torpaq komitəsi keçib Daşınmaz Əmlakın Dövlət Resursu Xidmətinə, ona görə də həmin idarədən istifadə edə bilər, müraciət edəsiniz həmin idarəyə və həmin idarədən özləri araşdırıb tapsınlar torpağın sərəncamın kökünü. Hər reklam sizin xeyrinizə olmur. Bizdəki reklam sizin xeyrinizədir. Bəli, davam edirik. Verişimizin bu məqamında istəyirəm bizim dəyərli dostumuz, bütün xanımların əsil rəfiqəsi və sevimlisi olan Hobby Kitchen-dən danışım. Hobby Kitchen eviniz üçün hər bir şey bir arada. Qeyd edim ki, Hobby Kitchen OMC Altınbaşaq, Wilmax, Paşabahçənin brendlərinin Azərbaycanda rəsmi nümayəndəsidir. Xüsusən Wilmax brendi var ki, çox gözəl. Əsil İngiltərə ailəsinə məxsus qab-qacaqlar var. Bunlar da hamısı Hobby Kitchen-də. Təkcə Türkiyədə eyni zamanda Rusiyanın bir çox brendləri var ki, Hobby Kitchen-də var. Hobby Kitchen-də başqa nələr var? Qab-qacaq, qazan, tava dəstləri, yataq otağı dəstləri, ümumiyyətlə mətbəğiniz üçün hər bir şey Hobby Kitchen-də. Qeyd eləmək istəyirəm ki, bütün məhsullar topdan satış qiymətinə satılır, yəni siz eyni zamanda cibinizə qənaət etmiş olursunuz, təbii ki, evinizi Hobby Kitchen-lə bəzədiyiniz zaman. Hobby Kitchen mağazaları şəhərin 3 ünvanda var. Birincisi Nizami rayonu Qaraqaraya prospekti 61, Neftçilər metrosu yaxınlığı, ikinci ünvan Həzi Aslanov metro stansiyası yaxınlığı, Məhəmməd Haydi ev 73, üçüncü ünvan isə şəhərin elə mərkəzində Gənclik, Atatürk prospekti 31 ünvanda yerləşir. Qeyd eləmək istəyirəm, Hobby Kitchen Gəncədə də fəaliyyət göstərəcək bu yaxınlarda, ancaq Şəkidə var, yəni Şəkidə yaşayanlar Hobby Kitchenə yaxınlaşa bilərsiniz. Hobby Kitchenlə əlaqə saxlamaq istəyirsinizsə, əlaqə nömrələrini xatırladacam. 012-562-54-04-070-595-1585. Daşınan və daşınmaz əmlakın alqı-satqısı zamanı aldanmamaq üçün nələrə diqqət etməliyik? Hüquqlarımız necə tənzimlənir? Bütün suallarınıza bugün xərci var proqramında hüquqşünas Könül İskəndərli cavablandıracaq. Sualınız varsa, Ulduz 8-103 nömrəsinə zəng edin. Bəli, davam edirik. Xəttə bir dinləyicimiz var, Fəzilə xanım xəttədir. Alo.
Alo, salam. Salam Fəzli xanım, hər vaxtınız xeyir. Necəsiz? Təşəkkür edirik, siz necəsiz? Sizə bir belə sualım, hüquqşünası Tönül xanıma belə bir sualım var mənim? Buyurun. Evet, Tönül xanım necəsiz, salam. Sağ olun, təşəkkür edirəm, yaxşı olasın, minnətdarım. Biz 2010-cu ildə ev almışdıq. Növbədə durmuşdur, növ şirkət tərəfindən bizə ev verilir. Sonra 2012-ci ildə də bizə sərəncam verdilər. İndi sərəncamın əsasında mən istəyirdim evi özəlləşdirimdə, kubçalı öz adımıza keçirdək. Verilmiş ev yeni tikili idi? Bina evidir, korpus evidir. Yəni, yeni tikili binadır da? Bəli, bəli. Binalardan deyil. Həmin evin istismar aktı varsa, yəni bina istismara verilibsə, o zaman bəli, bəli, istismar aktını da əlavə edirsiniz həmin sərəncamınıza və müraciət edirsiniz Daşınmaz Əmlakın Dövlət Rəsr Xidmətinin Bakı Şəhər Ərazi İdarəsinə və həmin ərazi idarəsində deməli, mənzilinizə dair hüquqların qeydə alınmasına dair ərizə verirsiniz və bu barədə sizə çıxarış verilir. Verilmədiyi halda, imtina olunduğu halda o zaman siz bu barədə deməli, ərazi üzrə inzibati məhkəməyə şikayət edə bilərsiniz. Bir daha gedirəm istirəm bugün bizim qonağımız peşəkar hüquqşünas Könül İskəndərlidir. Könül İskəndərli hal-hazırda İlkin Pulsuz Hüquqi Yardım Mərkəzində çalışır. Əgər qəbuluna yazılmaq istəyirsinizsə o zaman əlaqə nömrəsini xatırladım. 055 210 90 19 055 210 90 19 İlkin Pulsuz Hüquqi Yardım Mərkəzi harda yerləşir? Məhəmməd Hadi küçəsi 51, yəni Xətai məhkəməsi yaxınlığında. Bu daşınan və daşınmaz əmlakla bağlı. Ümumiyyətlə nə kimi bundan əlavə hüquqi problemləriniz varsa, peşəkar hüquqşünasa müraciət edin. Xətti bir dinləyicimiz daha var. Alo. Alo. Salam, hər vaxtınız xeyir. Salam. Buyurun. Mən Könül xanım. Sevinç xanım. Bəli, buyurun Sevinç xanım. Hə, Könül xanıma müraciət edin bir sual. Buyurun. Buyurun, istəyirəm sizi. Dinləyirəm. Könül xanım, mənim qaynanamın evi vardır, rəhmətə gedib də. Hələ 6 ayda vay olacaq. Aha. Orada mənim yoldaşımla oğlum orada şeydədir, qeydiyyatdadır. Bəli. Ancaq onlar vərəsə kimi, onların 6 uşaqdırlar da, 5, biri rəhmətə gedib 5 uşaqdırlar. Onlar, indi bu evi mənim yoldaşım öz adına keçirdə bilər. Yox xanım, burada məsələ necədir? Əgər 6 aydan sonra vərəsəli hüququnu artıq qəbul etmiş hesab olunur və notariat orqanına müraciət olunur 6 aydan öncə, 3 ay ərzində və 3 aydan sonra həmin sənədləşmə gedir. 6 aydan sonra həmin hüquq əldə, vərəsəli hüququnu əldə edirsiniz, şəhadətnamə alırsınız və paylar bərabər şəkildə bölünür. Əgər rəhmətə getmiş şəxs varsa, dediyiniz kimi qohumlardan, yəni yoldaşınızın qardaşının rəhmətə gedib, həmin şəxsin nikahdadsa və övladı varsa, o zaman onun övladları onun vərəsəsi hesab olunurlar və sizin həyat yoldaşınız yanınıza keçə bilməz, çünki bərabər hər bir şəxs orada vərəsə payları, hüquqları var, bayaq da qeyd etdik bu məsələni. Ancaq digər vərəsələr öz paylarından sizin həyat yoldaşınızın xeyrinə imtina edərsə və o zaman təbii ki, bütün pay tam olaraq keçir sizin həyat yoldaşınıza və həyat yoldaşınız öz adına tam mülkiyyətdə ola biləcək, çıxarış ola bilər. Bir şəxs belə imtina etməsə onun xeyrinə, təbii ki, onda şəxsin adına keçə bilmir. Amma hər bir şəxsin orada mülkiyyət hüququ olur, hər bir şəxsin payına uyğun olaraq deməli, çıxarış verilir və çıxarışa da orada qeyd olunur, neçə hissəyə bölünüb və bu göstərilən mənzilə dair pay hüququ hansı hissədə tanınmışdır. Təşəkkür edirik Könül xanım. Könül xanım sualları çox geniş və çox peşəkarcasına cavablandırır. Zənglərimiz çoxdur, ardı kəsilmir, hal-hazırda görsə prodüserimiz telefonladı. Ancaq çox təəssüf ki, efirimizin sonuna yaxınlaşırıq, son 2 dəqiqəmiz var. Zəngləri qoşa bilməyəcəyim və buna görə mən sizin əlaqə nömrəsini səsləndirəcəm ki, efirdən sonra Könül xanıma zəng edib suallarınızı ünvanlaya bilərsiniz. Eyni zamanda qəbuluna yazıla bilərsiniz. Əlaqə nömrəsi 055 210 90 19. Bir daha xatırladım, 055 210 90 19. Hal-hazırda Könül İskəndərli İlkin Pulsuz Hüquqi Yardım Mərkəzində çalışır. İlkin Pulsuz Hüquqi Yardım Mərkəzi isə Xətai Məhkəməsi yaxınlığında Məhəmməd Hadi küçəsi 51-də yerləşir. Bugün daşınan və daşınmaz əmlakın alqı satqı zamanı aldanmamaq üçün nələrə diqqət etməliyik? Bu haqda danışdıq. Bu mövzu kifayət qədər çox böyük mövzudur və mən ümid edirəm ki, bir saat ərzində sizə ən azından önəmli məlumatları çatdırdıq, məqamları çatdırdıq. Bəli, çatdıra bilmədiyimiz məlumatları dəvət edirəm, telefon nömrələrimizi səsləndirin, zəng edin, suallarınızı verin və mərkəzimizə yaxınlaşın. Biz isə peşəkar hüquqşünaslar tərəfindən sizin suallarınızı cavablandırmağımıza şərəf duyacağıq. Əlaqə nömrənizi bir daha xatırlatmaq istəyirəm. 055 210 90 19. Hüquqşünas Könül İskəndərli. Qeyd edim ki, sabah daha maraqlı mövzu ilə sizinlə olacaq. Sabah saat 1-2 arası Xər Civarı dinləməyi unutmayın. Təşəkkür edirik bizi dinlədiyinizə görə və hal-hazırda təşəkkür edirəm sizin hər birinizə, dinləyicilərinizə.
izləyicilərinizə də. Həm izləyən, izləyicilərinizə də, bəli. Və hal-hazırda bizi InStudio kollektivi izləyir. Gözəlliyin tək məkanı InStudio deyirik və bizi izləyən hər kəsi salamlayırıq, başda Fira xanım olmaqla. Təşəkkür edirik, sağ olun. Sabah saat 1-2 arası xərci var, yenidən sizin olacaq. Sponsorlar: Bombani Mətbəx Avadanlıqları və iRobot Tosoranları xərci var proqramını təqdim etdi.